Salam əziz dostlar və dəyərli izləcilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və yaxşı olmağa layiqsiz. Deməli, mənim bu gün vermək istədiyim bir kiçik bir taktika var. Bəzən dərsin videonun sonunda da həmin o şeyə aid, mən sizlər üçün çox maraqlı bir Praktiki olaraq göstərəcəm. Ümumiyyətlə bəzən yanılma gələn tələbələrdən verdiyim belə bir sual var ki, OK-dir. Sən müəyyən bir ay hazırlığı görmüsən və strategiya bilirsən deyir. Hə, bilirəm deyirəm strategiyaya dedi, keyword anlar ki. Açar söz anlar ki, strategiya deyil. Bu sadə readingin ana xətti də deyil heç. Sadə readingdə sadə bir strategiyadır ki, hər yəni, tələbələrə demək olar ki, OK-dir. Açar sözü tap. Amma açar sözü tapmaq özü belə bir işdir. Açar sözlər həmişə rəqəmlər və s. şeylər olmur. Bunu siz də yaxşı bilirsiniz. Məsələn siz bəzi cümlələr olur ki, bəzən deyirlər ki, açar sözə rəqəmlər olur, nə bilim ə, hər hansı insan adları olur, rəsmil adlar olur. Xeyr, bəzən cümlə var ki, heç orada nə il var, nə rəqəm var, nə də dediyim şeylər var. Bizə yad olan sözlər belə açar söz ola bilər. Bu başqa məsələdir. İkinci məsələ. İndi hal-hazırda göstərəcəyim sual tipi nə? Çox tələbələr gedib bütün mətni oxuyurlar. Amma bilmirlər ki, bütün mətni oxumaq burada ehtiyac yoxdur. Çünki həmin mətni oxumaq yerinə siz digər suallara vaxt apara bilərsiniz. Yəni siz Vaxta qarşı vuruşmalısınız. Əslində reading imtahanı sadəcə sualları tapmaqdan ibarət deyil. Vaxta qarşı vuruşmaq bir imtahandır. Yəni ki, sizin tapacağınız sual, məsələn, qarşınıza çıxan sualın strategiyasını bilib, ən azı hər suala 1.5 dəqiqə vaxt düşürsə, siz elə sualda 30 saniyə, 40 saniyə tapmalısınız ki, orada qalan vaxtı o bütün suallara əlavə edə biləsiniz. Hal-hazırda göstərəcəyəm bu videoda. Çox rahat şəkildə dediyimi etsəniz, heç bir vaxt sərf etmədən 15 saniyə ərzində çox rahat şəkildə cavabı tapa biləcəksiniz. Buyurun. Bir daha salamlayıram hər birinizi. Deməli, burada belə bir mətndir, sadə bir mətndir. Yəni ümmetə verilib. Məsələn, 14 sual ya başla seçmə olur, ya da ki, ümü məzmunu nədən ibarətdir. Bunun üçün tələbələrin elədiyi ən yəni, böyük səhv gedib bütün mətni oxumaqlarıdır və sadə tələbələri deyillər ki, axırda işlədin. Xeyr, bunu heç əvvəldə də işlədə bilərsiz. Çünki bunun yeganə bir taktikası var. Paraqrafın mətinin ən birinci A paraqrafı ilə, yəni ən birinci paraqrafı ilə ən sonuncu paraqrafını işlədirsiz. Yəni ortadakı paraqrafları oxumağınıza ehtiyac belə yoxdur. Məsələn, bu mövzunun məzmununa baxaq. Məsələn, mən sizə burada göstərmək istəyirəm və siz aşağıda isə cavab verəcəksiz. 2 dəqiqə, üzr istəyirəm, 10-15 saniyə müddətində videonu saxlayırsınız. Birinci paraqrafı oxuyaraq, sonra isə sonuncu necə deyirlər, paraqrafı oxuyursunuz və cavabı aşağıda yazacaqsınız və mən sizin səhv yoxsa düz yazdığınızı bildirəcəm.